Prezidentsi Ukrayna pasibedilərlə çıxış edir və qəsdən xüsusi mühitə yaxındır. Rusiyanın Ukraynada apardığı hərbi əməliyyat hər gün daha böyük dağıntılara səbəb olur. Kütləvi insan itkiləri ilə yanaşı, Ukraynada onlarla şəhər, yüzlərlə qəsəbə tamamilə dağılıb. Rusiya ordusu uzaq və yaxın mənzilli raketlərlə bu ölkənin müxtəlif şəhər və qəsəbələrini hədəf almağa davam edir. Bəs Rusiya bu bir il ərzində Ukraynaya nə qədər ziyan vurub? Ukrayna prezidenti Volodimir Zelenskinin xüsusi nümayəndəsi Ali Rada'nın deputatı Fyodor Venislavski Baku TV-də çıxışlamasında bildirib ki, ölkəsi bu məsələ ilə bağlı beynəlxalq məhkəməyə üz tutacaq. Oni budut napravleny na kompensatsiyu etogo vreda. Əgər Ukrayna iqtisadiyyatının müharibədən zərər görməsi haqqında danışırıqsa, Ukrayna həm Rusiyanın, həm də onun hərbi siyasət rəhbərliyinin məsuliyyətə cəlb edilməsi üçün xüsusi beynəlxalq tribunalların yaradılmasının tərəfdarıdır. Söhbət bu işğalı ehtiva edən cinayətdən gedir. Gələcək məhkəmə proseslərinin ikinci mərhələsi Rusiya Federasiyasının terrorçu fəaliyyəti, şəhərlərin, kəndlərin, vətəndaşların atəşə tutulması nəticəsində Ukraynaya dəyən maddi ziyanın ödənilməsidir. İndi dəək Ukraynaya dəyən ziyan yarım trilyon Amerika Birləşmiş Ştatları dollarını ötüb və bu məbləğ getdikcə artmaqdadır. Minalanmış ərazilərin təmizlənməsi, ekologiyanın bərpası üçün nə qədər vəsaitin tələb olunacağını indi hesablamaq çətindir. Rusiyanın bütün dünya üzrə dondurulmuş aktivləri bu ziyanın bərpasına yönəldiləcək. Müharibə nəticəsində Ukraynanın verdiyi itkiləri iki yerə bölmək olar: birbaşa və dolayı itkilər. Birbaşa itkilərə binalar, infrastruktur, istilik İnfrasialtılar, yollar, körpülər, bir sözlə bu dəhşətli müharibə zamanı Rusiya ordusunun dağıtdığı hər şey daxildir. Müvafiq olaraq bu günə kimi bizə dəyən ziyan təqribən 140 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edir. Bura Rusiya ordusu tərəfindən dağıdılmış on minlərlə binalar, mənzillər, evlər, 8000 kilometrə yaxın yol, 400-ə yaxın körpü, 500-dən çox məktəb və mindən çox uşaq bağçası və xəstəxana binaları daxildir. Dolayı itkilərə isə Milli daxili məhsulun azalması, müəssisələrin bağlanması, insanların ölkədən köçməsi, yəni itirilən intellektual kapital daxildir. Çünki milyonlarla Ukraynalı Avropaya köçüb. Biz 500 milyard dollarlıq itkidən danışırıq. Hökumətimizin digər hesablamalarına görə bu rəqəm hətta 700 milyard dollara çatır. Bəs Ukraynanın iqtisadiyyatının və infrastrukturunun bərpası üçün bu qədər vəsaiti hardan tapacayıq? Qeyd etdim ki, Avropa və Amerika birləşmiş ştatlarında Rusiyanın 300 milyard dollar həcmində dondurulmuş qızıl valyuta ehtiyatları var. Yolların, infrastrukturun, körpülərin, energetikanın və binaların bərpasına başlanılması üçün Ukrayna bu vəsaitin ona veriləcəyini gözləyir. İkinci mənbə kimi təqribən 100-150 milyard dollar həcmində beynəlxalq maliyyə yardımı ola bilər. Üçüncü mənbə isə büdcə vəsaitləri, vergi daxil olmaları hesabına formalaşacaq Ukraynanın daxili ehtiyatlarıdır. İ выпуска еврооблигаций qeyd eləyək ki, hazırda müharibənin il dönüm ərəfəsində tərəflərin daha kəskin hücumlara başlayacağı gözlənilir.